8 aydan sonra Zaur Nəboğlunun verilişi barədə danışdığım hissə kütləvi informasiya vasitələrində sürətlə yayıldı. Və Zaur Nəboğlu da verilişində mənimlə bağlı danışdı. Deməli, mən aparıcının da adını çəkirəm, verilişin də adını çəkirəm, amma Zaur Nəboğlu heç birində mən düşünürəm ki, bu cürətsizlikdir. Bir xanıma hörmətdirmi? Yox, hörmət deyil. Sən də palaza bürünüb elinə sürünmüsənsə, danışığı incələmək qabiliyyətin olmayıbsa, bu başqa məsələdir. Mən anlayıram, sən xəbərin olmaya bilər, çünki sən qıdıç-qıdıçının içərisində olan adamsan. Sənin verilişində Alim Qasımov kimi sənətkarımız olub, Nasbəri xanım Dostəliyeva kimi sənətkarımız olub. Gördün, sən ancaq 2 sənətkarın adını çəkə bildin. Sənin verilişində sənətdən xəbəri olmayan karlar daha çox olur. Gülməli danışmayın. Mənim heç kimdən gələn reytinqə ehtiyacım yoxdur. Mən o günə qalmışam ki, Zaur Nəboğlunun adını çəkib özümə reyting yığım. Mən heç kimi təhqir eləməmişəm. Verilişinizin səviyyəsi plintusdan aşağıdır demişəm. Bugün də sözümün üzərində deyirsə, mənə tənqid eləyir. Başqasının efirine çıxıb deyir ki, səndən yoxdur. Başqası deyəndə yəqin ki, Toliki nəzərdə tutdu. Mən heç vaxt Tolika deməmişəm ki, səndən yoxdur. Sizin çoxunuzun deyə bilmədiyini, bəli, Tolik efirdən deyə bilir. Məsəl üçün, sənə aparıcı olaraq niyə maraqlıdır ki, sənin verilişə gələn müğənninin uşağının atası kimdir? Məsəl üçün, Şəbnəmin həyatında olan birisi indi Vəfanın həyatındadır. Niyə onu açıq-aşkar deyirsiniz? Başa düşürəm, sənətkar çağırırsınız, verilişinizə baxmırlar. Onu da gözəl bilirəm. Dövran, bəli, sizin dövranınızdır. Açıq-saçıq geyinənlərin, bu qadın aparıcılardan gedir söhbət və bir də sizi kimi başqasının intim həyatına dibinə qədər girən aparıcılarındır.